Sabah iyul ayının 21'i Rəşid Behbudov adına Mahnı Teatrımıza Akif Sənədin Allah rəhmət eləsin 62 günlüyə keçirilir. Bütün şəhər neçə gündür Akif Sənəd ruhunda yaşayır. Hər yerdə bu tədbir barədə söhbətlər gəlir. Sağ biz o tədbirdə iştirak edəcəyik. Təşkilatçılar sağ olsun. Elimiz olanı sağ olsun Akif Sənəd. Heç vaxt olur. Mən də həmin Akif Sənədlə uzun müddət yoldaşlıq eləmiş. Hətta onlar son günündə də bir yerdə olmuş adam kimi heç vaxt onu unutmuram, qəlbimdə yaşadıram. Elə bir tədbir olmuş ki, mən onun şiirlərindən o tədbirdə demir. Bugün də çox belə yığcam bir yerdə gözəl istedadlı şairə İradə Aydın mən Hüseyin müəllim Qaraxanlı və onun xanımı Cəmilə xanım 4 dəfədən bəri bir tədbir qurmuşuq. Tədbir Çövlükdə Akif Sənədə əsr olunub onun şiirlərindən deyir. Həm də mənim bacanağım da Allah rəhmət eləsin. Bəli. Yoldaş Füzulidən olur rəhmət. Hə, onda yoldaş Füzulidən idi, bəli, düzdür. Ömrün boyu ondan küstün, dünya sayan nəyəndir? Arxasınca açdın, kəstin, dünya sayan nəyəndir? Yan, oduna yanan deyil, bir dərdin qanan deyil, atan deyil, anan deyil, dünya sayan nəyəndir? Gəlmə. İşi yoxdur xanla bəylə. Gəlmə, gəldin üzmə öyrən. Verdiyinə sağ ol deyilən. Nə sağ ol dağlarda qara bax oğlan. Qəlbində yara bax oğlan. Ağlama qara bu oğlan. Nə sağ ol deyilən. Buyur aşkım. Axşamdan sabaha salama çıxsan, sabahın sahibi çıxana. Əhdi ağaçdan, dərdi bardan, bir alma çıxar bağbana. İlham rübabının qırıq kimisən, dəryalarda üzən tənha gəmsən, günah içindəsən, kafir kimsən, üstündə oturan orana faz vermə kədərə qənə öləndə. Akif, ürəyini yemə öləndə. Yox kimim kimsərim demə öləndə. Ağlayar üstündə bir anas. Yaşı, bak.